Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Sabirabad'da qaz balonunun partlaması nəticəsində rayon sakini yanıq xəsarətləri alıb. Reportun Aran Bürosunun məlumatına görə hadisə rayonun Çölbeştəli kəndində qeydə alınıb. Belə ki, kənd sakini 1996-cı il təvəllüdlü Bəybala Elşən oğlu Əliyev qaz balonunun partlaması nəticəsində müxtəlif dərəcəli yanıq xəsarətləri alaraq Şirvan şəhər mərkəzi xəstəxanasına çatdırılıb. Xəstəxanada ilk tibbi yardım aldıqdan sonra Bəybala Əliyev Bakı şəhərinə göndərilib. Faktla bağlı araşdırma aparılır.